Dövlət neft şirkətinin törəmə strukturu olan Socar Trading Eni Türkmenistan şirkəti tərəfindən istehsal edilən Türkmen neftinin alınması üzrə tender udub. Bununla da Socar Trading Vitol şirkəti tərəfindən Türkmenistanda 2017-ci ildən satın alınan neftin bir hissəsini portfelinə qaytarıb. Bu tenderin nəticəsinə görə Socar Trading neft bazarının Enok, Vitol, Rosneft, Lukoil və Trafigura kimi nəhənglərini ötür. Bazar iştirakçıları hesab edirlər ki, bu Mahaçqala və Novorossiysk üzərindən tranziti azaltmaq hesabına Bakı-Tbilisi-Ceyhan neft kəməri ilə Türkmenistan xammalının tədarükünün artmasına səbəb ola bilər. Socar'ın vitse-prezidentinin muavini Adnan Əhmədzadə xəbəri təsdiqləyib. Məlumata görə Eni Türkmenistan 2021-ci il ərzində hər ay 30-40 min ton Okarim nefti göndərməyi planlaşdırır. Yanvar-noyabrda Türkmenistandan Okarim neftinin ixracı 341 min tona dək artıb. Ötən ilin eyni dövründə bu göstərici 310 min ton təşkil edirdi. Bütün həcm transneft sistemi üzrə Novorossiyska nəql olunma məqsədi ilə tankerlərlə Mahaçqala istiqamətində nəql edilir. Elvin Giloğlanoğlu, Baku TV.